Ay qoymayın, əllərim əsir. Çox qorxuram. Bilirsiniz niyə? Çünki DTX-nın rəisi Əli Nağıyevin atalığı məni təhdid eləyir. Deyir ki, Mehman, səni butulkaya otuzduracağıq. Boy, qorxuram. Mən bir şey başa düşə bilmirəm. Bu kişi Vilayət Heyvazovun atasıdır, yoxsa Əli Nağıyevin? Tutanmıram. Buradan Mehman İsyanov, Azərbaycandakı jurnalist var. Sən kimsən hə? Tirəpqə, cındır. Sən Azərbaycanın DTX-nın rəisinə, hörmətli nazirimizə qarşı hörmət istəyirsən. Sən kimsən? Əli Nağıyevin, hörmətli nazirimizin əqqabısının altısan sən. Cındır Mehman İsyanov. Başa düşürsən, mən onların adamıyam birbaşa. Səni Mehman İsyanov Azərbaycanda bilirsən də nə gözləyir? Baba, diqqətlə fikir verin bütün Azərbaycan xalqı. Baba, görün onu nə gözləyir Azərbaycanda. Fikir verin, bununla bir də budur. Fikir verin, Mehman İsyanov səni nə gözləyir Azərbaycanda. Budur, bir də o, Mehman İsyanov səni bu gözləyir. Bu bilirsən də nədir? Bu da bilirsən nədir Mehman İsyanov. Saxla görüm hə. Görürsünüzmü? O boyda dövlət təhlükəsizlik xidməti nə ilə məşğuldur? Ay dayı, nə yalan deyim? Mən bilmirəm o nədir. Amma Əli Nağıyevin o soska, mamlımatan arvadı Nahidə Nağıyeva bilir o nədir. Səndən xahiş edirəm ki, o yağı götürüb butulkanın ucuna vurasan və Nahidə Nağıyevaya verəsən. O bilir necə istifadə eləmək lazımdır onu. Mən bilmirəm. Ay Əli Nağıyev, ay barmaqdan əmələ gələn Əli Nağıyev, ay bic bala Əli Nağıyev. Görsən kimlərin ümidinə qalmısan. Sənin başına biz Azərbaycanda nələr olacaqsa onu bilirsən sən, onu yaxşı bilirsən.